Bugün Azərbaycan Beynəlxalq Diaspora Mərkəzinin 100-dən çox fəalı İranın Azərbaycandakı səfirliyin qarşısına piket keçirib. Piketçilər Azərbaycan bir olsun, paytaxtı Təbriz olsun, Fars, Rus, Erməni, bunlar Türkün düşməni, İrəvan bizimdir, bizim olacaq, ya Qarabağ ya ölüm, İran siyasətinə ar olsun, işğalçı Ermənistanla dostluq edən İran rejiminə ar olsun şüarlar səsləndiriblər. İranda yaşayan Azərbaycanlıların dil, mədəniyyət hüquqlarının bərpa edilməsi, İran-Ermənistan əməkdaşının əleyhinə, Ermənistan və İran prezidentlərinin əleyhinə plakatlar qaldırılıb. Aksiyacılar polis xəbər tutana da İran səfirliyinin qarşısındakı mirəllər və şüarları səfirliyin qapıları qarşısına səsləndirib. Çıxışlarda da İranda yaşayan Azərbaycanlıların mədəni və dil hüquqlarının İran rejimi tərəfindən pozulduğu, İranın Azərbaycan ərazilərini işğal edən Ermənistan yardım etməsi pislənilib. Nəhayət polis piketdən xəbər tutub və etirazçılar səfirliyin qarşısına uzaqlaşdırıb. Aksiyanın qətnaməsi səfirlik tərəfindən qəbul edilməyib. Sənəddə deyilir ki, İran dövləti və rəhbərliyi Ermənistanın göstərdiyi münasibətdən əl çəkib, Türk və İslam dostu olduğunu göstərməlidir. Biz İranın yüksək vəzifəli şəxslərinin Azərbaycan torpaqlarını işğal etmiş, minlərlə insanı qətlə yetirmiş, yüz minlərlə Azərbaycanlını yurdundan sürgün etmiş Ermənistanla işbirliyinə əl çəkməsini tələb edirik. 30 milyondan artıq Azərbaycanlının bütün milli hüquqlarına hörmətlə yanaşılmasını, ana dilində dərs almasını, öz milli mənəvi dəyərlərini yaşatmasına şərait yaradılmasını tələb edirik, deyə qətnamədə deyilir. Əziz soydaşlar, soruşmaq lazımdır ki, bu kütləni bura gətirmək üçün səbəb nə olubdur? Son dövrlər İranın bir çox məmurları və səhər televiziya kanalı Azərbaycanın daxili işinə qarışaraq Azərbaycanı dünyada güya ki bir qara bir dövlətə çevirmək istəyirlər. Ancaq çönüb özlərinə baxsınlar. Azərbaycan türkülərinin dininə, mədəniyyətinə, kültürünə həqarət edən 35 milyondan artıq Azərbaycan türkününün Azərbaycan dilində, türk dilində danışmasına imkan verməyən bu insanlar bugün 20%-dən çox torpağı işğal altında olan Azərbaycan xalqına ermənilərlə birlikdə baskı yapırlar. Ermənilərə mənəvi dəstək dururlar, ermənilərə dayaq dururlar. Biz dünyada özünü müsəlman dövlətlərinin lideri kimi aparmış İran dövlətinə və İran cəmatına üzümüzü tutaraq bu dövlət gəlib gedəcək. Əhməd Necatın qurduğu bu dövlət dağılacaqdır. Ancaq siz, əziz bizim İranda yaşayan həmvətənlərimiz, siz onların fırıldaqlarına getməyin. Üzümüzü Azərbaycan